Birləşmiş Ştatların sabiq prezidenti Donald Tramp Erməni-pərəst kongressmen, Erməni lobbisinin sifarişləri icra edən Adam Şif'i ölkə üçün daxili təhlükə adlandırdı. Eyni zamanda Tramp Adam Şif kimi adamlarla yola getməyin çətin olduğunu da vurğuladı. Birləşmiş Ştatlarda növbəti ay keçiriləcək prezident seçkiləri öncəsi Donald Tramp bu sözləri isə təbii ki, yeni sualların yaranmasına səbəb oldu. Maraqlıdır, Trampin əsas problemi Adam Şif đi mi, yoxsa erməni lobisidir. Tramp yenidən prezident seçiləcəyi təqdirdə Erməni lobisinin eləcə də Erməni fərəstlərin taleyinə necə olacaq izləyəcəyik. Demokrat Adam Schiff Amerika Birləşmiş Ştatları üçün daxili təhrikçidir. Bunu Respublikacılar partiyasından Amerika Birləşmiş Ştatları prezidentliyinə namizəd Donald Tramp Fox News telekanalının müsahibəsində bildirib. Onun sözlərinə görə Amerika Birləşmiş Ştatlarının iki düşməni var: xarici və daxili düşmən. Donald Tramp düşmənlərdən biri kimi Amerika Birləşmiş Ştatlarının Ermənipərəs konqresmeni Adam Schiffin adını çəkib. Bundan əlavə Tramp Noyabrda örcədə keçiriləcək prezident seçkilərinə mane ola biləcək şəxslərə qarşı güc tətbiqi ehtimalını da istisna etmir. Amerika Birləşmiş Ştatlarının iki düşməni var, xarici və daxili. Mənim fikrimcə daxili düşmənçiyin Rusiya və digər ölkələrdən daha təhlükəlidir. Əgər savatlı prezidentiniz varsa, o xarici təhdidlər ilə asanlıqla mübarizə apara bilər. Mən mübarizə apardım, hər kəsə yolə getdirib, amma ən çətini adam şif kimlərlə mübarizə aparmaqdır. Donald Trampun erməniperəz konqresmen haqqında işlətdiyi bu ifadələri keçmiş hadisələr nəzərə alındıqda heç də təsadüfi deyil. O hələ prezidentli dövründə Konqresin Nümayəndələr Palatasının Kəşfiyyat Komitəsinin sədri Adam Şifi tənqid edərək onu tələduz və korrupsiyalaşmış məmur adlandırdı. Eyni şəkildə, Adam Şifdə, Joe Biden prezident seçildikdən sonra Trampun kəşfiyyat xidmətlərindən informasiya alışına qadağa qoyulmasının zəruri olduğunu irəli sürmüşdü. İndi bizim əsas məsələ Erməni-Pərs Adam Şifə qarşı cəphə alan Trampun prezident seçildikdən sonra Ermənin lobisinə qarşı göstərəcəyi mürəkkəbdir. Belə ki, Birləşmiş Ştatlarda prezident seçkiləri zamanı namizədlər müxtəlif quruluşlardan, beləcə də lobilərdən dəstək alırlar. Bu lobilər arasında əsas yeri isə Yahudi və Ermənlər tutur. Donald Trumpun Erməni lobisi ilə əlaqələri isə heç də yaxşı deyil. Bunun bir sıra səbəbləri var ki, bunlardan ilki Trampun prezidentliyi zamanı Erməni lobisinin maraq dairəsində olan heç bir məsələnin onların xeyrinə həll edilməməsidir. Hətta Ermənilər düşünür ki, Donald Tramp seçkidə qalib gəlsə, Vaşinqtonun Ermənistana hazırki dəstəyi dayanacaq. Əgər digər namizəd Kamala Harris qalib gəlsə, onda Amerika Birləşmiş Ştatları indiki kursa sadiq qalaraq Ermənistanla əməkdaşlığı dərinləşdirə bilər. Təbii ki, bütün bunların bir növ fərqinə varan Tramp artıq indidən Erməni nin lobisine qarşı müəyyən cəphə almağa hazırlaşır. Ekspertlərin fikrincə, Tramp prezident seçildikdən sonra isə Erməni lobisinin ölkədə təsir səyəsi xeyli zəifləyə bilər. Bu anda adam şif Erməni lobisini dəstəkləyən Erməni lobisinin təmsilçisi kimi davranan bu senatorla bağlı Trampun açıqdan hədəf alan bir konuşma, açıqlama yapmış olması əslində önümüzdəki dövrdə Amerikada fəaliyyət yürütdüyü lobbi firmalarından E, Ermeni lobisinin, lobi şirketlerinden Ermeni lobisini yönlendirdiği e, ve Ermeni e, lobi kuruluşlarının e, ciddi anlamda Amerika'da ittifa kaybedeceği, etki alanını zayıflayacağı ve bunu da e, gelecek dönemde, ə açıq bir şəkildə görəcəksiz. Donald Trump və Erməni lobisi arasında cərayan edən anlaşılmazlıqların digər səbəbi isə Ermənilərin daim Demokratlar partiyasını dəstəkləməsidir. Belə ki, muhafizəkar tutum göstərən respublikaçıların nümayəndələrinin hakimiyyətdə olduğu zaman problemləri daha çox sür yol ilə həll etməsi daim problem və xaos axdıran Erməni lobisinin istəklərinə ziddir. Hətta buna misal olaraq Erməni lobisi ilə Donald Tramp arasındakı dırnaq arası soyqırım məsələsini göstərmək olar. Belə ki, Erməni lobisi dəfələrlə respublikaçı Donald Trampa Birləşmiş Ştatların böyük Erməni soyqırımını tanıması və yaxud bu ifadədən istifadə etməsi barədə müraciət yoluyub. Buna baxmayaraq, respublikaçılar yumayəndəsi Trump bundan imtina edib. Lakin Trumpdan sonra prezident seçilən Demokrat Joe Biden Erməni lobisinin bu istəyini cavabsız qoymayıb və Birləşmiş Ştatlar tarixində ilk dəfə olaraq Erməni soyqırımını ifadəsini işlədir. Bütün bunları isə respublikaçılar və demokratlar arasındakı fərqin nə dərəcədə böyük olduğunu və Erməni lobisinin nə üçün demokratları dəstəklədiyini deməyə bir daha əsas verir. Üstəlik, Trumpun prezident seçildikdən sonrakı dövrdə yaxın şərq, Rusiya, Ukrayna eləcə də Qafqaz regionunda sülhü bərqərar edəcəyini dair fikirler söylemesi. Erməni lobisinin demokrat olan digər namizət Kemal Harisi dəstəkləməsinə gətirib çıxarır. Ermənilərin özellikle Amerika Demokrat Partisi'ni destekleyen bir yapılanmasının olduğu bilinmektedir. Eğer Elim üzerinden Ermeni yapılanmasının Amerika Birleşik Devletleri'nde önümüzdeki günlerdeki seçimlerde yine Demokrat Parti'yi destekleme meyilinde olduğu yöndeki bilgilere haiz olması nedeniyle Donald Trump'ın böyle bir çıkış yapması ve Ermeni diasporası üzerinde etkin bir nüfusa sahip olduğu yönündeki bilgilerle birlikte Edim Shift'i düşman olarak tabir etmesinin ə geniş bir anlamı oldu, dəyərləndirilə bilər. Görünən odur ki, Birləşmiş Ştatlarda növbəti ay baş tutacaq prezident seçkiləri gözlənilənlərindən də çəkişməli olacaq. Partilərin hansı yöndə inkişaf edəcəyi və Trampun bundan sonra hansı addımlar atacağına isə növbəti prezident seçkiləri göstərəcək.